Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Türkiye'nin Malatya şehrinde dağıntılar altında kalan Azerbaycanlı talebelerden haber almak mümkün değil. Akşam az haber verir ki bu barədə Diasporla İş Üzrə Dövlət Komitəsinin Təbliğat, İnformasiya və Analitik Təhlil Şöbəsinin müdürü Vəsilə Vahid qızı məlumat verib. O qeyd edib ki, tələbələrin yaşadıkları binadan bir neçə cəsəd çıxarılıb. Onlardan isə hələ ki, heç bir iz yoxdur. Tələbələrdən birinin atasından və qardaşından indicə gələn mesajlar adamı dəhşətə gətirir. Tələbələri tapa bilmirlər. Qazıntı aparanlar az qala binanın dibinə qədər gedib çıxırlar. Bir neçə insanın cansız bədənini çıxarıblar. Azərbaycanlı tələbələrdən isə hələ ki heç bir iz yoxdur. Allah kömək olsun.